Mətbuat konfransını açıq elan edirik. Əvvəlcə baş məhsələnin fikirlərini ölmək, onların fikirləri olsun, əzəmin olmasın. Demək, günləri ağır bir oyun keçdi. Biz həmişə bildik ki, yəni ki, Sumqayıt Amandası gənc bir komandadır. Meydanında görüşürlər. Birbirimizin üstündə görüşürlər. Ya da bugünkü oyunda vacib idi ki, qələbə qazanmaq. Bilirsin ki, belə hallarda, yəni ki, meydançanı biraz bərbad alır. Komandanın hardasa gücünü eyniləşdirir. Bilirsiniz ki, bizim komandada biraz texnik ağırlıq olsa çox, ona görə meydansa çox da imkan verməli ki, yaxşı oyun göstərək. Amma Sumqayıt komandasını təbrik edirəm, yaxşı oyun göstərək, mübarizə apardılar. Bir xal götürdü, amma əsaslar olsun ki, qələbəyə gəlmişdir. Amma o, bizim fiziki toplamı, fikri qədər var.